Laçın postundan silah keçirsəydi, Qarabağdan gedən ermənilərin özləri ilə silah apardığı barədə iddiaları qondarma və keçmiş Dağlıq Qarabağın müdafiə qüvvələrinin birinci komandanı Arkadi Karapetyan təksib edib. Axaraz xəbər verir ki, bu barədə o, Ermənistan Daxili İşlər Nazirliyinin Qarabağ ermənilərinə silahların təhvil verilməsi ilə bağlı çağırış haqda danışarkən deyib. Bir şeyi başa düşə bilmirəm. Qarabağ ermənləri Ermənistana necə silah gətirə bilərdi? Hər şey o qədər də asan deyil. Kim nəzarət buraxılış məntəqəsindən Laçın postu nəzərdə tutulur? Silah keçirməyə cəhd etsə, ailəsi ilə birlikdə həbs edilərdi. Siz nədən danışırsınız, o bildirib. O bildirib ki, ermənilər silah keçirməyə cəhd etsəydilər, azərbaycanlılar buna çox sərt reaksiya verərdi. Dediyim odur ki, buraxılış məntəqəsindən silah gətirə bilməzdilər. Azərbaycanlılar o qədər də sadə löv deyirlər ki, Qarabağdan silah aparılmasına imkan versinlər. Ermənistan hər rayona görə 60-100 milyard təzminat ödəyəcək. Proses başladı. Ermənistan 30 il ərzində işğalda saxladığı Azərbaycan ərazilərində bütün infrastrukturu, yaşayış məntəqələrini, tarixi, mədəni, dini abidələri barbarcasına məhv edib. Burada 10.000 kvadrat kilometrli ərazidə böyük dağıntıdan söhbət gedir. Bu, Ermənistanı beynəlxalq hüquq qarşısında cavab verməyə məcbur edən amillərdən biridir. Bunu Teleqraf.com-a Milli Məclisin deputatı Ceyhun Məmmədov deyib. O qeyd edib ki, məkirli şəkildə Ermənistan Qarabağdan ermənilərin çıxışına nail olmaqla Azərbaycana qarşı etnik təmizləmə ittihamı irəli sürməyə çalışır. Azərbaycan beynəlxalq prinsiplərə sadiqdir. Ermənilərdən fərqli olaraq xalqımız qeyri-İslam mədəniyyətinə hörmətlə yanaşır. Bunun əksinə olaraq erməni tərəfi işğalda saxladığı ərazilərdə xristiyan məbədlərini, Alban irsini belə barbarcasına dağıdıb. Millət vəkili hesab edir ki, Azərbaycanın bu barbarlığı hüquqi müstəvidə həllini gündəmə gətirməsi erməni tərəfində ciddi narahatlığa səbəb olub. Çünki milyardlarla manat təzminat məsələsi var. Kənd, şəhər, rayon mərkəzləri infrastruktur yerlə yeksan edilib. Azərbaycanın bu məsələni qaldırması ilə Ermənistana ciddi problemlər yananacaq. Çünki elə rayonumuz var ki, Ermənistan 60-100 milyard manat dəyərində ziyan vurub. Ceyhun Məmmədova görə Azərbaycan haqlı olaraq bu addım atdığı təqdirdə Ermənistan bunun qarşısını verməli olacaq. Ermənistan tərəfi məhz bu məsələlərdən sığortalanmaq üçün Qarabağdan könüllü şəkildə çıxmış ermənilərə xüsusi sənəd paylayır. Həmin ermənilərin hətta fərdi qaydada Azərbaycanı məhkəməyə verməsi ilə bağlı təşviqat aparlar. Çünki Azərbaycanın təzminat məsələsini qaldırmasının Ermənistan üçün böyük çətinliklər törədəcəyini bilirlər. Hazırda Ermənistan tərəfindən vurulmuş siyana görə qiymətləndirmə aparılır. Bütün tədbirlər görülüb. Azərbaycan bu istiqamətdə ardıcıl addımlar atır. Azərbaycan Ermənistanı işğal etsə biz nə edəcəyik? İrəvanın paranoyası. Beynəlxalq təşkilatlarda ciddi dayaqları olan erməni diasporunun Azərbaycan əleyhinə apardığı kampaniya adi hal alıb. Konkret az xəbər verir ki, aparıcı dövlətlərin siyasətinə təsir gücünə malik erməni lobbisinin həyata keçirdiyi anti-Azərbaycan təbliğatına ABŞ-da fəaliyyət göstərən Lemkin adına soyqırımın qarşısının alınması institutu da qoşulub. Ölkəmizi regionda sülhə və sabitliyə təhlükə hesab edən erməni diasporunun təsiri altında olan bu təşkilat Azərbaycanı Ermənistana fəlakət yaşatmasına görə ittiham edir. Erməni mətbuatının böyük həvəslə tirajladığı bu hesabatın özəyində əslində irqçi şüarlar xristiyan təəssübkeşliyindən irəli gələn erməni sevgisi türk dünyasına nifrət dayanır. Bu qüvvələr nəyin bahasına olursa olsun Azərbaycanı ittiham etmək, ölkəmizi aşağılamaq üçün bəhanələr axtarırlar. 30 il Azərbaycan torpaqlarını işğal altında saxlayan, Ermənistanın daim əzilən tərəf kimi göstərilməsi də sıradan bir hadisə deyil. Əslində onların ermənilərin törətdikləri cinayətlərdən xəbərləri var və sadəcə bu cinayətləri görməzdən gəlirlər. Azərbaycana qarşı işğalçılıq siyasəti yürüdən Ermənistanın maraqları daim qorunub və əvəzində Azərbaycan işğalçılıqda ittiham edilib. Sitat: Azərbaycanın işğalının soyqırıma çevrilməsi üçün təhlükəli dərəcədə yüksək risk mövcuddur. Güya işğal olunan Ermənistan ərazisindən Azərbaycan ordusunun çıxarılması müzakirə mövzusudur. Eyni zamanda onlar Avropa Parlamentinin 5 oktyabr tarixli qətnaməsində nəzərdə tutulan Azərbaycana qarşı sanksiyaların həyata keçirilməsini təklif edirlər.
Daha sonra əlavə edilib ki, Qərb İrəvanın Ermənistan ərazisindən keçən bütün mümkün dəlizlərə nəzarət etməsində israr etməli və Fransadan nümunə götürərək Ermənistana hərbi yardım göstərməyə başlamalıdır. Lemkin İnstitutu həmçinin İrəvanı sərhədlərinin qorunmasında daha çox öz gücünə arxalanmağa çağırıb. Əgər Azərbaycan Ermənistanı işğal etsə, başı Ukrayna, İsrail və Fələstinə qoşulan Avropa İttifaqı və ABŞ-ın Ermənistanı qorumaq üçün lazımı hərbi yardım təklif edə bilməyəcəyindən narahatlıq var. Beləliklə, Cənubi Qafqazda sülhün bərqərar olmasına əngəl törədən Qərb müxtəlif təşkilatlar vasitəsilə bu cür anti-Azərbaycan təbliğatları aparmaqla ölkəmizin imicinə zərbə vururlar. Görünən odur ki, ermənilərdə həddindən artıq narahatlıq və ya qorxu ilə xarakterizə edilən tez-tez məntiqsiz şiddət bildirən psixoloji nasazlıq hökm sürür. Ölkəmizi işğalçılıqda itham edən Qərbin ermənipərəst qüvvələrinin qara yaxma kampaniyaları Azərbaycanı haqq yolundan döndərməyəcək. Qarabağ problemini arxivə göndərən Azərbaycan qarşıdakı digər məsələlər də uğurla həyata keçirəcək. Ermənistanın yol kəsişməsinə çevrilməsi geosiyasi münaqişələrin sayını artıracaq. Əgər Nikola görə Ermənistan yol ayrıcına çevrilməlidirsə, geosiyasi münaqişələrin və itkilərinin sayının daha da artacağı göz qabağındadır. Musavat.com erməni mediasına istinadən xəbər verir ki, bu barədə Ermənistan Respublika Partiyasının sədri Sarkisyanın sədr müavini Armen Aşotyan sosial şəbəkələrdə yazıb. Məlumdur ki, yol kəsişmələri yol təhlükəsizliyi baxımından ən təhlükəlidir. Eyni model geosiyasətdə də keçərlidir. Bizdə isə bu təhlükə daha realdır. Çünki Paşinyan nəinki riskləri idarə edə bilmir. Əksinə onları daha da artırır. Təbii ki, kəsişmələrin təhlükəsizliyini artırmaq üçün müəyyən qaydalar müəyyən edilir. Məsələn, işıq forları qoyulur. Lakin Ermənistan bu gün Cənubi Qafqaz regionu üçün yol hərəkəti qaydaları müəyyən edə biləcək halda deyil. Əgər bizi yol kəsişməsinə çevirmək istəyirlərsə, o zaman işıq foru kim quraşdıracaq deyə o bildirib. Ermənilərin gözü həmişə başqalarının torpağında olmalıdır, Pogosyan. Ermənistan heç vaxt xüsusi xidmətlər, xüsusən də xarici kəşfiyyat xidməti yarada bilməyəcək. Musabat.com erməni mediasına istinadən xəbər verir ki, bu fikrin müəllifi yerli politoloq Ara Pogosyandır. Çünki bu cür xidmətlərdə işin effektivliyi təkcə yüksək maaşdan və ya həmin şəxsin konkret ölkədə bitirdiyi kurslardan deyil, həm də böyük və iddialı məqsədlər mürəkkəb vəzifələri yerinə yetirmək qabiliyyətindən asılıdır deyə Pogosyan bildirib. Erməni ekspert böyük məqsədin nə olduğunu da açıqlayıb. Ona görə bunun üçün ermənilərin gözü həmişə başqalarının torpağında olmalıdır. Bunun üçün bizə dövlət strateji hədəfi lazımdır. Buna görə Ermənistanın dövlət sərhədləri 29,8000 kvadrat kilometr hüdudunda qala bilməz. Xarici kəşfiyyat xidmətinin milli arzusu və pərəstişkar ordusu olmalıdır. Əks halda Ermənistanın uğurlu xarici kəşfiyyat xidməti olmayacaq, Pogosyan qeyd edib.